Mendura 5 tabilirsiniz. Böyle. Mali. Eştireyim.
Şefiga. Murat ses bağlı yardımda işitmək olmur. Son gül. Burada. Evet. Merhaba, ben de buradayım. İnşallah. Buradayım ben, buradayım. Sen o anladın. Buradayım Murat, müellim. Buradayım mı? Buradayım müellim. Nazerin. Nazerin. Buradayım, buradayım. Burada benim, burada. Canan. Burada. Ermin. Burada. Leyla. Benim Zahide'nin kaldı. Gördünüz. Gördüm ben. Sesim geldi. Böyle böyle. Terane. Buradayım. Solmaz. Solmaz. Tatlı. Burada ben. Ben yok. Buradan var. Zafir. Məlumatı niye çekmediniz, müəllim? Dayan, müəllim. İki dəfə çektim, anınızı zafir mədiniz. Müəllim, mən üçün mədiniz. Buradayım. Müəllim, mən ama Afida. Bilə bilərsiz başqası. Rafil. Buradayım, müəllim. Sura. Burada. Gülşen. Burada. Orhan. Kamuran. Burada, Kamuran burada. Dersimize geçirdik. Yeni dersimiz adlanır Estetika ve İncesanat Nəzəriyyəsidir ve dersimiz üç əsas hissedən ibarətdir. Bədii obraz, bədii ümumiləşmə ve incesanatda həqiqət ve həqiqətə bənzərlik. Bu məsələlər haqqında danışacağıq. Bunların mahiyyətini formağa çalışacağıq. Əvvəlcə başlayıq bədii obraz məsələsindən, bədii obrazdan. Ümumiyyətlə qeyd eləmək lazımdır ki, biz gündəlik həyatımızda surət sözü ilə və ya obraz sözü ilə rastlaşa bilirik və hər bir obrazın real aləmdə bir prototipi olduğu üçün mövcud olduğuna görə obraz həmin o maddi olanın əksi kimi, insan beynində inkası kimi təsəvvür oluna bilər və bu qnosiyoloji yanaşmaya əsasən obrazı insan sürətinin məhsulu da hesab eləmək mümkündür. Və eyni mənbədən qidalanmasına baxmayaraq ayrı-ayrı insanların beyni
bu həyat materialını özünə məxsus şəkildə əks etdirə bilər. Obyektiv, yəni insanın şuuruna nasıl olmayan şəkildə mövcud olanlar subyektiv təsirlərə məruz qalaraq müxtəlif insanların beynində əlbəttə tamamilə müxtəlif formalarda tədavür edə bilər. Və bu insanın, yəni əks etdirənin fərdi keyfiyyətləri, dünya görüşü, təsəvvür və idealları, xarakteri, təxəyyülü, fantaziyası, tələbatları, maraqları, diqqəti, hafizəsi və s. Yəni çoxlu sayda meyarlarla əlaqəlidir və beləliklə də deyə bilərik ki, obraz gerçəklikdəki prototipin eyni olmadığı üçün ona nisbətən ikinci yerdə dayanır. Və prototip obyektiv və maddi olaraq mövcud olduğu halda obraz subyektiv və qeyri-maddidir. Yəni, xarici təsir əsasən də təsəvvürlərin köməklə yaranan obrazların məkanı insan beynidir. Məhz insan beynində onların əksini tapması haqqında danışa bilərik. Və baxımdan deyə bilərik ki, prototiplə obrazın bir-birindən fərqləndirilməsi çox vacib məsələlərdən biridir. Bu incəsənət nəzəriyyəsinin əsasını təşkil edən nüanslardan biri kimi fərqləndirilə bilər. Və həmçinin qeyd edə bilərik ki, leksikonumuzda, Azərbaycan dili leksikonunda obrazla yanaşı bədii obraz anlayışı da var. Və bədii obraz artıq burada əlavədən görünür ki, bədii olanla bağlıdır. Yəni, bədii ədəbiyyatla, bədii incəsənət növlərinə və s. ilə əlaqədardır və incəsənətlə əlaqədar olduğuna görə biz onu bədii obraz adlandırırıq. Digər ictimai şuur formaları, yəni əxlaq, fəlsəfə, elm və din məsələn, yəni onlar gerçəkliyə əks etdirən incəsənət, həmin o şuur formaları kimi gerçəkliyə əks etdirən incəsənət onlardan öz təkrar olmaz imkanlarına, xüsusiyyətlərinə görə əlbəttə ki, fərqlənir və bu da özünü onda göstərir ki, incəsənət gerçəkliyi həmişə bədii obrazlarla əks etdirir. İstər bu kino olsun, istər bədii ədəbiyyat olsun, kino deyilən bədii kinodan söhbət gedir, istər bədii filmlər olsun, istər bədii ədəbiyyat olsun, istər rəssamlıq olsun, teatr olsun, fərqi yoxdur. Yəni, həmişə bədii obrazlar vasitəsilə əks etdirir incəsənət gerçəkliyi və o həm də ictimai şuurun digər formalarından bu xüsusiyyətinə görə fərqlənir ki, bədii təxəyyülün köməyi ilə biz gerçəkliyi yenidən yarada bilirik və məhz bunların nəticəsində reallıqda mövcud olanı hansı bir prototiplərdən fərqləndirə bilirik və deyə bilərik ki, adi obraz bədiləşmək üçün sənətkarın gərək fikir süzgəcindən keçsin. Yalnız bundan sonra o bədii obraza, yəni hansısa real obraz, adi obraza yaxud da ki, çevrilir bu incəsənət nümunəsindəki obraz. Və antik estetikada artıq biz bunu oxşar fikirlərə rast gələ bilirik. Əvvəla xatırlaya bilərik ki, antik filosoflar incəsənəti təbiətin hansısa mənada təqlidi hesab edirdilər və buna mimezis deyirdilər, mimezis adını verirdilər. Bu antik estetikanın ana xəttidir. Amma Platonun fikirlərinə görə incəsənət təbiətin yox, təqlidin təqlididir. Yəni, biz hətta birbaşa təbiətin özünü də təqlid etmirik, təqlidin özünü təqlid edirik. Çünki bütün ideyalar Allah tərəfindən yaradılıb. Deməli, praobraz kimi, ilk obraz kimi, ilk mənbə kimi məhz Allahın ideyası olurlar və real aləmdə onların Allahın ideyası əsasında yaradıldığı üçün Allah indi burada bizim mühazirədə yazılır. Əslində, burada söhbət çoxlu sayda ideyalardan gedir əlbəttə ki, yəni ideyalar dünyasındakı ideyalardan gedir. Və bunlar yəni o ideyaların ideyasıdır. Və yaxud da eidosların ideyası desək, daha aydın olar ki, taxtoloji olmasın, ideyanın ideyası olmasın. Eidosların ideyasıdır və real aləmdə olanlar bu eidosların ideyası əsasında yaradıldığı üçün artıq özləri surətdirlər. Rəssam da bunların şəklini çəkəndə artıq onun əsəri surətin surəti olur. Və Platonun fikrincə incəsənət orijinala nisbətən məhz buna görə üçüncü yerdə dayanır. Yəni bu mağara alleqoriyasını xatırlayırsınızsa, Platon deyirdi ki, yəni biz hamımız qullar kimi mağaranın qandalla əlimiz mağaranın divarına bağlandırılmış insanlarıq və buna görə də yalnız həmin o mağaranın girişini yazan tonqal sayəsində
Bizim gözümüz imkan verir ki, orada hərəkət edən həqiqi dünyanın kölgələrini görə bilək. Burada da yəni söhbət ona bir göndərir forması daşır. Və bədii obraz anlayışı elə də qədim tarixə malik deyil əslində. Bədii obraz nəzəriyyəsində bağlı olan ilk yazılar, ilk məsələlərə biz bundan əvvəlki dərsə haqqında bəhs etdiyimiz klassik Alman fəlsəfəsi müstəvisində rast gəlirik. Kant da, Schelling də, Hegel də bu məsələyə toxunur geniş şəkildə və onlar bu obraz məsələsini, bədii obraz məsələsini bildirirlər. Yəni, klassik Alman estetikası nümayəndələrində rast gəlirik. Amma əslində onun da tarixi antik dövrdə, yəni baxmayaraq ki, deyirik, nəzəri olaraq qədim deyil tarixi, amma ad olaraq antik dövrdə biz tapa bilərik onun köklərini. Belə ki, demək, elə Mimesis nəzəriyyəsi bu bizim sadaladığımız bədii obraz məsələsində təsir göstərən mühasılardan biridir. Və gerçəkliyi yenidən yaradan bədii əsər müəllifi elmə əsər müəllifindən fərqli olaraq yaradıcılıqda azaddır. Yəni, istədiyi cisim və yaxud da ki, hadisəni əsər üçün mövzu seçə bilər və sənətkara istədiyi qədər əlavə və ixtisarlar etməyi heç kəs qadağan edə bilməz. Alimin kəşfi gerçəklikdə mövcud olanlardırsa, bunun əksinə sənətkar üçün sənətkarın yaratdıqları həqiqətə uyğun olmaya bilər və buna görə də eyni kəşfi bir-birindən xəbərsiz müxtəlif alimlər eləyə bilər. Məsələn, Mendeleyevin kəşfi etdiyi kimyəvi elementlər cədvəlini başqa bir alim də dünyanın tam başqa bir yerində nə varsa kəşf edə bilərdi. Və yaxud da ki, Newtonun qanunları başqa bir alimlər tərəfindən də irəli sürülə bilərdi. Başqa şəxslər də bunu, yəni bu qanunları ortaya çıxara bilərdi. Amma hər bir bədii əsər müəyyən qədər orijinal, düzdür. Müasir dünyada bundan danışmaq biraz çətin məsələdir, xüsusən 21-ci əsrdə. Yəni əsərlərin arasında oxşarlıqlar həddən artıq çoxdur. Amma müəyyən qədər hər müəllifin orijinallığını, yəni orijinal bir dəstisi, xətti üslubu var. Söhbət indi ciddi yazılardan gedir əlbəttə ki. Və yaxud ciddi rejissorlardan, ciddi rəssamlardan və s. Və heç kəs həmin əsəri məhz bu şəkildə yarada bilməz. Və Sirlər Xəzinəsi misal üçün yalnız Nizami Kəfəlin göz yaşlarını, yalnız Səttar Bəhluzadə bu cür yarada bilərdi böyük ehtimal ki. Və heç bir bədii əsər digərindən tamamilə eyni ola bilməz. Eyni natural 20 rəssam çəksə belə bu 20 rəsm əsəri müxtəlif bir-birinə bənzəməyən ola bilər və hətta aralarında çox böyük fərqlərin də olması mümkündür. Sənətkar özü bədii əsəri bədii obrazların köməyi ilə yaradır və bədii obraz incəsənətin əsas komponentidir, əsas ünsürüdür. Bədii obraz gerçəkliyin inkişafının xüsusi bir formasıdır və bu barədə bəhs edən Rus estetika nəzəriyyəsi Yuri Borev bədii obrazı incəsənətdə təfəkkür formatı adlandırır və o hesab edir ki, bədii obrazın öz məntiqi, öz hərəkət xətti var, bədii obraz öz daxili qanunları ilə inkişaf edir. Və bədii obraz gerçəkliyin idraki və ifadəsinin xüsusi bir forması sənətkarın konkret bədii yaradıcılıq fəaliyyətinin nəticəsi kimi xarakterizə edilə bilər tərəfimizdən və onun reallaşması haqqında danışarkən isə deyə bilərik ki, fərdi, şəxsi və ictimai şuur sahəsində tarixi mədəni təcrübə ilə əlaqədardır bu və bədii obraz gündəlik təsəvvür obrazlarından, obrazlarından əsaslı şəkildə fərqlənir. Və bu da onunla əlaqədardır ki, çünki bədii obraz gerçəkliyin zahiri oxşarı deyil. Bədii obraz gerçəkliyə yaradıcı münasibətin nəticəsidir, real həyatın məntiqini bir növ tamamlayan bir nəsnədir. Və bu tür fikirlərə Hegel də təsadüf edə bilirik. Nikolay Çernişevski də sənətin varlığı estetik münasibətlərə əsərində Hegelin məhz həmin fikrini tənqid edir. Və nədən ibarət bu tənqid? Hegelə görə incəsənətdəki gözəllik Məlim, bir dəqiq olar. Üzr istəyirəm. Sözünüzü kəstim. Mənim zəlitkəm çox azdır, işıqlar da sönüb. Yəni, onlar çıxıb. Yəni, 2% zəlitkə qalbi 4-dür. Yəni, sönəcək bir dəqiqə. Danıyınəmək olur. Sağ olun, mənim. Demək, Hegelə görə Hegel belə bir baxış bucağı irəli sürür ki, incəsənətdəki gözəllik həyatdakı gözəllikdən üstündür. Çünki demək, Hegel belə hesab edir ki, sənətkar həyatda olanı öz estetik idealına uyğun olaraq dəyişdirir.
dəyişikliyə yol verir və qüsurlardan uzaqlaşdırır, mükəmməl hala gətirir həmin obrazı. Və həyatda olanlar isə kör təbii olaraq dəyişmir, olduğu kimi qalır, qüsurlu qalırlar və s. Sevinçli şeyə görə isə gözəl olan həyatın özüdür. Heç bir sənətkar nə isə Tanrı qədər gözəl, mükəmməl və qüsursuz yarada bilməz deyə Sevinçli bir mövqə sürür. Daha sonra digər Rus estetika nəzəriyyəsi Radugin isə incəsənətin bütövünü və janrlarda mövzu olan bədii obrazı incəsənəti məlumatlandırır. Və bununla əlaqədar olaraq yazır ki, beləliklə, bədii obraz həyatın konkret hissi ümumiləşdirilmiş bir təzahürüdür və müəllif tərəfindən emosional estetik qiymətləndirilməsidir. Yuri Borev bədii obrazı həm də düşüncə və hissin, rasional və emosionalın, obyektiv və subyektivin vəhdəsi adlandırır. Və hesab edir ki, bədii obrazı həyatın vacib məsələləri əksini tapır, əks olunur. Bədii obrazda həyat nəinki olduğu kimi qalmır, sənətkarın fantaziyası ilə dəyişdirilir və üstəlik də sənətkar bura öz münasibətini zəngin daxili aləmin də əlavə edə bilir. Buna görə də insan fantaziyası ilə yaranmış hər bir obraz deyə bilərik ki, heç də yəni bu baxımdan Yuri Borevin dediyi fikri əsaslandıraraq deyə bilər ki, əlbəttə bədii obrazlar həmişə sənətkar tərəfindən işlənməyə məruz qalır. Onların qiymətləndirilməsi həyata keçir və bu böyük ölçüdə sənətkarın şəxsi mövqeyini əks etdirə bilir. Bu baxımdan da əlbəttə bədii obraz fərqləndirilməlidir bu mənada. Və bununla əlaqədar olaraq biz vurğulaya bilərik ki, müxtəlif sənətkarların, ona görə deyirik ki, təkrarsızdır bədii əsərlər, bədii incəsənət nümunələri. Çünki hər bir yaradıcı şəxsin həmin bu obrazı yaradarkən ona olan münasibəti fərqli ola bilir və obrazın incəsənət faktına çevrilməsi üçün daha vacib də nələrsə olmalıdır. Yəni, sadəcə obrazı hansısa bir şəxs beynində canlandırıb ona yeni bir ölçü verəndə biz bunu bir incəsənət faktı kimi xarakterizə eləməkdə əlbəttə ki, müəyyən qədər sərtliklərlə üzləşə bilərik və incəsənət öz işinin ustası olan sənətin qanunlarını bilən sənətkarlar tərəfindən yaradılır. Yəni, belə deyək, real həyatda mövzu olan hansısa bir proobraz, hansısa bir prototip sənətkar tərəfindən məhz hansısa bir amal, hansısa bir məqsəd uğrunda dəyişikliyə məruz qalır, dəyişdirilir və ona yeni tutaq ki, ideyalar əlavə olunur, ona yeni cəhətlər əlavə edilir və bütün bunlar birlikdə təşkil edir yeni yaranan obrazı bu formada fərqləndirə bilərik və bayaq dedik ki, yəni istənilən obrazı biz bədii obraz adlandıra bilmirik. Bunun üçün onun müəyyən xüsusiyyətlər daşıması, müəyyən xüsusiyyətlərə malik olması labiddir və bunlar əlaqədar olaraq hər hansı bir yazıcı, hər hansı bir şair, hər hansı bir rejissor, hər hansı bir rəssam, teatr rejissoru, yəni quruluşçu rejissor və yaxud da ki, hər hansı tutaq ki, rəqs rejissoru, bunlar hər bir ayrı-ayrılıqda dünyanın fərqli şəkildə dərk edilməsinə həyata keçirlər. Misal üçün, bəstəkarla əlbəttə ki, rəssamın dünyanı necə başa düşməsi və onu necə təsəvvür etməsi bir-birindən əhəmiyyətli dərəcədə fərqlənir və bu fərq özünü onda göstərir ki, onlar artıq fərqli metodlarla öz emosiyalarını ifadə edirlər. Yəni, biri bunu notlar vasitəsilə edir, digər isə öz dünya qavramını, dünya dərkini göstərmək üçün tutaq ki, rəsm əsərinə müraciət edir. Kimsə sözlərə müraciət edir, bu sözləri nəzər formasında yazır, kimsə yenə də sözlərə müraciət edirsə belə bunu nəzm formasında ifadə eləməyə üstünlük verir. Yəni, baxımdan deyə bilərik ki, əlbəttə əhəmiyyətli fərqlər mövcuddur burada. Yəni, yaradıcı insan öz düşüncəsini reallaşdırmaq üçün gözəl forma tapmalı, bacarmalıdır. Və əsərin bədiliyi məhz bununla şərtlənir. Bununla əlaqədardır və doğrudan da incəsənət elə bir yaradıcılıq sahəsidir ki,
xüsusi hazırlıq tələb edir və sənətkarın yorulmadan özlərində çalışmalı və inkişaf etməli olduğunu vurğulaya bilərik. Sovet filosofu Razumni bədii obrazı sənətkarın kəşfi adlandırır və hesab edir ki, bədii obraz hazır, tamamlanmış şəkildə kimdənsə alına bilməz. Dünya rəngarəng olduğu kimi, indi sənətin də məzmunu zəngin xarakter daşıyır və yəni sxem və şablonlara davam gətirmir bədii obrazlar. Zahirən adi görünən hər hansı hisslər, hər hansı hadisələr sənətkarın əlində əsl sənətə çevrilir və bu prosesdə sənətkarın biliyi də mühüm rol oynayır. Sənətkar nə qədər çox bilsə, onun yaradıcılıq diapazonu və fantaziyası da bir o qədər geniş olur, geniş ola bilir. Və həmçinin Razumni yazır ki, bir məsələ haqqında Sovet filosofu Razumni yazır ki, bədii obraz nəinki obyektiv dərk eləmənin, həmçinin sənətkarın ona ideya emosional yanaşmasının da nəticəsidir və bonsuz sənət ola bilməz. İdealsız təsvir həyatın cansız sürətidir deyə vurğulayır. Və bədii obraz deyəndə bəzən görürük ki, bəzi şəxslər söhbətin yalnız insandan getdiyini zənn edirlər. Hətta estetika nəzəriyyəsində belə bundan bağlı fikir ayrılıqları mövcud, amma cəsədin hər hansı cisimləri və yaxud da hadisələri incəsənətdə bədii obraza çevrilə bilər. İnsan incəsənətin əsası olsa da, amma yeganə problemi deyil. Bir çox sənət əsərində insan təsvir ümumiyyətlə yoxdur. Məsələn, hətta sözlü musiqi əsərlərində insanın cismanın təsviri qətiyyən mümkün deyil. Memarlıq, dekorativ tətbiqi sənətin bir çox sahələri, təsviri sənətin natürmort, peysaj kimi janrları buna misal göstərilə bilər və bədii obraz anlayışı yalnız insan obrazı kimi yox, təbiətin ayrı-ayrı cisimlərin, hadisələrin, mühitin obrazı şəklində təzahür edə bilər və Mirzəalın qeyd elədiyi kimi güman edilməsin ki, surət, tip yalnız insana, kollektivə, mənəvi bir aləmə məxsusdur və varlıqda, həyatda elə bir hadisə yoxdur ki, bədii ümumiləşdirməyə surətlər aləminə yad olsun. Buna görə də surət deyəndə eyni zamanda əşya, duyğu və əhval-ruhiyyənin də bədii əksini nəzərdə tuturuq. Əşya dedikdə tüm təbiət, kainat, coğrafi mühit nəzərə alınır. Məsələn, payızın təsviri, yağış yağması, baharın gəlməsi, tarlalar, baxçalar, tikintilər, körpülər və s. Və bütün bu səhnələrin bədii lövhəsini vermək də sürət yaratmaqdır. Bu sürətlərin bir tərəfdən bizə hat edən varlıq, təbiət gözə çarpırsa, ikinci tərəfdən insan hissləri, düşüncələri, münasibətləri var. Və hər bir halda incəsənətdə təsvir edilənlər yalnız insanla onun gerçəkliyə müxtəlif münasibətlərinlə bağlıdır. İncəsənətin müəyyən növləri, məsələn, teatr, kino, bədii ədəbiyyat, sujetli rəsm əsərləri, heykəl taraşdırıb insan həyatını daha ətraflı təsvir edə bilərlər. Bədii obraz müxtəlif ölçüdə ola bilər. Obrazların ən kiçik vahidi mikro obrazdır ki, bu da poeziyada metafora, bənzətmə, musiqidə qısa melodik oxumalar və s. kimi özünü göstərir və nisbətən iri miqyaslı bədii obraz isə makro obrazdır. Bu da romanın, piyesin, kinonun personajıdır, simfoniyanın musiqi mövzusudur və yaxud da hadisələrin obrazıdır, sujet xətti, əsərin kompozisiya ritmi quruluşu və s. Və daha iri miqyaslı obraz bütövlükdə sənət əsərinin obrazı, yəni tamaşada, filmdə, povestdə təsvir edilən hadisələrin obrazı, peyzajda təbiət obrazı və s. Nəhayət, bəzən sənətkarın yaradıcılığını dünyanın və yaxud da ki, insanın mega obrazı kimi də nəzərdən keçirə bilərik və bu barədə Azərbaycan estetika nəzəriyyəsi Mehdi Məmmədovun mövqeyi maraqlıdır ki, obraz həm canlı, həm də cansız predmetləri əksiyyət edir və təbiət və cəmiyyət hadisələrinin, həyatın müxtəlif təzahürlərinin, dənizin, meşənin, baharın, qışın, gündüzün, gecənin də obrazları ola bilər əlbəttə ki və hər bir bədii obrazın öz struktura elementləri, müəyyən tərkib hissələri var və bədii obrazda obyektiv və subyektiv, real və ideal, rasional və emosional cəhətlər bəhdətdə olur. Obyektiv cəhət nədir? Obyektiv cəhət sənətkarın real həyatdan götürdüyü hər bir şey, cisimlər, hadisələr, xarakterlər, müxtəlif konfliktlər, münaqişələr,
insanın mənəvi aləmi kimi məsələlər fərqləndirilə bilər. Bir də var subyektiv cəhət. Burada sənətkarın öz emosiyaları, hissləri, hadisənin başa düşmə tərzi və s. fərqləndirə bilər. Yəni təxəyyülü, fantaziyası, arzuları, təsvir edilən cisimlər və hadisəyə subyektiv münasibəti, verdiyi qiymət, estetik ideallar, dünya görüşü və s. fərqləndirməyimiz mümkündür. Daha sonra bədii ümumiləşmə haqqında danışa bilərik. Bu artıq dərsimizin ikinci səsi. Deyə bilərik ki, bədii obrazın özünün yaranması bu bədii ümumiləşmənin nəticəsidir. Yəni, bədii obraz həmişə bədii ümumiləşmənin nəticəsidir. Və ümumiləşmə zamanı obyektə aid yalnız ən maraqlı və ən vacib səhətlər seçilir. İkinci dərəcəli, az əhəmiyyətli, maraqsız tərəflər ixtisar olunur. Və həmin obraz digər mənbələrdən alınan sənətkarın yaddaş ehtiyatında olan müxtəlif elementlərin sintezində yaranan informasiya ilə zənginləşdirilir. Tüm bunlar sənətkarın şəxsi həyat təcrübəsinə əsaslanır. Sənətkarın məharəti öz diqqətini cisim və hadisələrin ən mühüm, ən maraqlı cəhətlərinə cəmləşdirə bilməkdə ifadə olunur. Və bu cür seçmə, ümumiləşdirmə incəsənətin bütün növlərinə xasdır. İncəsənətin hər bir növünün özünə məxsus ümumiləşdirmə üsulları var. Məsələn, musiqidə daxili, subyektiv, mənəvi hisslər ümumiləşir. Onların ümumiləşməsi həyata keçirilir. Bədii ümumiləşmənin nəticəsi olan bədii obraz bu və ya digər şəkildə bir maddələşmədir. Və incəsənətin müxtəlif növlərində bu proses müxtəlif sürü həyata keçir. Heykəltaraş öz bədii obrazını maddi formada real əşya kimi mövcud olan heykələ yerləşdirir. Rəssam rənglərin köməyi ilə əyani şəkildə dərk edilən gerçəkliyin səth üzərində illüziyanı yaradır. Və yaxud da ki, yazıcı yaratdığı obrazı dilin köməyi ilə sözlərə bəlkidir və s. Və bədii obraz müstəqil mövcud olmur. İnsanların bədii obrazı qavraması üçün əvvəlcə gerçəkliyin bədii cəhətdən dərk edilməsinin ən mühüm tərəfi olan bədii əsər yaradılmalıdır. Və incəsənət kimi gerçəkliyin idrakından başqa forması olan elmdə ümumiləşdirmə nəticəsində yaranır. Sənətkar kimi alimin də mənəvi diqqətini həyatın ən mühüm tərəflərinə, yəni cisimlərə və hadisələrin vacib detallarına yönəldə bilmək ən vacib məsələlərdən biridir və belə ümumiləşdirmənin də mümkünlüyü həyatın özündən irəli gəlir. Bədii ümumiləşdirmənin üç əsas forması var. Tipikləşmə, ideallaşma və fərdiləşmə. Tipikləşmə bu latın sözü tipos sözündəndir. Nümunə, iz, forma kimi mənaları var. Və gerçəkliyin bütün hadisələri, o cümlədən də insanlar öz fərdi, təkrar olunmaz xüsusiyyətləri ilə yanaşı, həm də bütün insanları və yaxud insanların böyük əksəriyyətini birləşdirən əlamətlərə də malikdirlər və bu əlamətlər də onları müəyyən qruplarda birləşdirir. Bizim hər birimiz yalnız özümüzə məxsus olan xarici səmiyyə və daxili aləmə malikik. Amma bununla yanaşı da bizim xarakterimizlə, peşəmizlə, ictimai vəziyyətimizlə, milliyyətimiz, dini mənsubiyyətimiz, yaşayış yerimiz, maraqlarımız, dünya görüşümüz və s. ilə bağlı ümumi cəhətlər mövcuddur. Yəni, bu sadalanan amillər üzərində və buna görə də sənətkar bir insandan danışarkən onun simasında bir çoxlarına xas olan xüsusiyyətləri, əlamətləri ümumiləşdirə bilir. Və bədii obrazda belə ümumiləşdirməni biz estetikada tipikləşdirmə adlandırırıq. Başqa sözlə desək, tipikləşmə konkret fərdi obrazı bir çox hadisələrə və yaxud da ki, insanlara xas olan xüsusiyyətlərin təsvir üsuludur və hətta əsərin qəhrəmanının real prototipi məlum olanda belə biz həmin obrazı həyatdakının eyni təkrarı kimi qəbul edə bilmirik. Və tipikləşməni həm də müəyyən ictimai mühitə xas olan insan fərdiyyətini birləşmiş obrazla adlandırmaq mümkündür. Eyni zamanda qeyd edilə bilər ki, tipikləşmədə reallıq minimal şəkildə deformasiyaya uğrayır və bundan da əlaqədar olaraq elə Mirzə Al yazır ki, ictimai inkişafın əsas qanuna uyğunluqları ən kamil sürətdə ifadə edən insanın xarakter və taliyyəni ümumiləşdirən sürətlər tip adlanır. Və tipikləşmə daha çox bədii ədəbiyyatda, teatrda, kinoda təsadüf olunur buna. Çünki incəsənətin bu növlərində
tipik obrazları yaratmak daha sanatlı diğer növlerle müqayisədə. Və təsviri sənətdə də bunun üçün, xüsusən karikatura janrında tipaj yaratmaq üçün misal üçün buna istifadə oluna bilər və tipikləşmənin fərdləşdirmədən əsas fərqi budur ki, onun prototipi adətən konkret olmur. Yəni, belə obrazlar, belə ümumiləşmə adətən real həyatda mövzu olan bir sıra insanların xüsusiyyətlərini, həyatın xarakterik cəhətlərini, cisimlərin və hadisələrin əhəmiyyətli xüsusiyyətlərini özündə birləşdirir və onları ümumiləşdirir həm də hansısa mənada. Və tipikləşmə necədir, necə olub kimi suallara cavab verir həm də. Yəni, bunun vasitəsilə biz bu suallara cavab verə bilirik və bu suallar ətrafında əlbəttə ki bu suallar ətrafında demək, həyatdakı obrazların ümumiləşdirilməsi həyata keçirilə bilir ki, bunun nəticəsində bəli obraz formalaşır. Naturalistlər tipikləşməni qəbul eləmirlər. Onların fikrincə, incəsənət həyatı güzgüdəki kimi necə varsa elə də təsvir eləməlidir. Sənətkarın özündən heç nə artırmasına ehtiyac yoxdur. Artırmamalı sənətkar işinə və əgər yazıcı xəsus obrazını, aktyor sərxoş obrazını yaradırsa, sözsüz ki, bu bir deyil, bir neçə xəsis, bir neçə sərxoş müşahidə edilməlidir obrazda. Və naturalistlərə görə isə bir neçə adamın xüsusiyyətlərini bir obrazda cəmləşdirmək təbiilikdən kənardır. Bir adam bunların hamısına malik ola bilməz. Bədii obrazın prototipi yalnız bir nəfər olmalıdır. Sənətkarın bütün bunlara öz münasibətini göstərməsi də düzgün deyil. Naturalistlərin fikrincə, ümumiyyətlə, həyat həqiqəti insanın üzünün bütün cizgi və qarışıqlarını, qırışlarını, xüsusiyyətlərini olduğu kimi rəsmə köçürməkdir. Amma incəsənətin əsas məqsədi əlbəttə ki, həyatı olduğu kimi göstərmək deyil, respiyentə müsbət təsir edə bilməkdir. Və bədii əsər tarixi sənət deyil. Tipik obraz sənətkarı düşündürən problemi hər tərəfi əhatə edirsə, həmçinin daha qüvvətli və eyni zamanda daha maraqlı olar. Və bir prototipin xüsusiyyətləri isə belə nəticəl deyiləmək üçün kifayət deyil. İncəsənətin müxtəlif növlərində tipikləşməyə aid, misal üçün, Azərbaycan ədəbiyyatının nümunələri göstərə bilərik. Bədii ədəbiyyatından Axundovun Hacı Qara obrazını misal üçün fərqləndirə bilərik ki, bu xəsis insan obrazını əlbəttə yaxşı müşahidə, yaxşı canlandırır. Və yaxud da ki, Məclis Şamxalovun Qaynana əsərində Cənnət xala obrazı, Fuad Əbdürrəhmanovun Azad qadını heykəli, Mikail Abdullayevin rəsm əsərləri içərisində Razastan qadınlar var Hindistan silsiləsində, Tahir Salahovun Təmirçilər tablosu var, çox möhtəşəm tablodur. Yəni, orada misal üçün ümumiləşmiş bir fəhlə obrazını müşahidə edə bilərik. Əzim Əzmzadənin Varlı evində toy əsərində, ümumiyyətlə, Varlı evində toyun necə olmasını prototip kimi götürülür. Yəni, burada ümumiləşmə odur məhz. Kasıb evində toyda, kasıb evində toyun necə olması göstərilir. Yəni, prototip odur və s. əsərləri, obrazları fərqləndirə bilərik. Və yaxud Cəfər Cabbarlının Sevil obrazını fərqləndirmək olar. Mehdi Məmmədovun yəni bu obrazla bağlı yazdığı fikirlər var ki, orada qeyd edir ki, Sevildə Azərbaycan qadını və onun müqəddəratı üçün tipik hesab edilə bilən cizgilər, əlamətlər, keyfiyyətlər öz ifadəsini tapır və tipiklik dedikdə biz bir hadisəyə ya bir xarakterinə mühüm və əhəmiyyətli cəhətlərini mahiyyətinə açan, dialektik inkişafına ifadə edən keyfiyyətlərini nəzərimizə gətiririk. Və əsarətdə olan sevilin azadlığa can atması, acizlikdə mübarizəyə doğru dəyişməsi, köhnə məişət buxovlarını atıb, ictimai həyata qovuşması onun obrazı üçün tipiklik əlamətdir. Və incəsənətin bəzi növlərində tipik obrazlar yaratmaq mümkün deyil. Məsələn, musiqidə tipik obraz yaratılması mümkün deyil, memarlıqda mümkün deyil, peyzaj janrında da bu mümkün deyil. Yəni, misal üçün, memarlıqda satirik binaları necə təsəvvür edirlər, əlbəttə belə bir şey yoxdur. Daha sonra tipikləşmədən başqa ideallaşma da ümumiləşmənin formalarından biridir. İdeallaşma
Fransızca ile eyni mənanı veren ideal söz, ideal sözünden götürülübdür ve hayatın ancak müsbət yox, mənfi tərəflərinin de qabarıq şekilde göstərilməsini ifadə edir. İdeal sözü hayatta yaxşı səhətlərə, hayatta ancaq yaxşı səhətlərə hatta deyə bilər ki, aid olsa da incəsənətdə mənfi ideal kimi həm də pis anlayışını da əhatə edir və mənfi ideallaşma zamanı hayatın şiit, bayağı, dəhşətli və yaxud da gülməli şəkildə ümumiləşdirilməsi hayata keçirilir. Bəzən də əsərlərin bədii təhlili zamanı ideallaşma ilə tipikləşməyə uzlaşır bir-birindən, bunları hətta ayırmaq çətin ola bilir. Çünki hər ikisində obraz kifayət qədər şişirdilə bilir. Amma tipikləşmə kəmiyyət baxımına şişirtməlidirsə, yəni bir neçə adamın xüsusiyyətlərini bir adamda cəmləyirik, ideallaşmada keyfiyyət baxımına şişirtməyə rast gəlir. Yəni bir adamda müsbət və yaxud da ki, mənfi cəhətlərin əndazədən artıq göstərilməsi, mövcud olandan artıq göstərilməsindən gedir söhbət. İdeal tələbə, ideal övladı, zalım və yaxud da ki, mərhəmətli şah, bütün bu obrazlar həm ideallaşma, həm də tipikləşmə kimi yaradıla bilərlər. Və ideallaşmanın tipikləşmədən fərqi ondan ibarətdir ki, ideallaşmada personajların elə xüsusiyyətləri ön plana çəkilir ki, bu adamlar canlı yox, qeyri-həyati sxem kimi görünürlər. Əgər tipikləşmədə adamlar, hisslər, hadisələr necədir və yaxud necə olub kimi təsir edirsə, ideallaşmada necə olmalıdır və yaxud da ki, necə ola bilərdir suallarına cavab verilir. Yəni, əslində, həyatda belə deyil, amma belə olmalıdır. Və yaxud da ki, belə də ola bilərdi deyə bir mövqə ortaya qoyulur. Və sənətkar öz idealına uyğun olaraq obrazların müxtəlif, müsbət və yaxud da ki, mənfi xüsusiyyətlərini şiddətləndirə bilər. Adətən sənətkar öz idealını əsərinin müsbət qəhrəmanında konkretləşdirir. İncəsənət tarixində belə misallar çoxdur. Məsələn, Şifahi Xalq Ədəbiyyatında verən Məlik Məmməd Köroğlu bu obrazlar əlbəttə ki, ideal qəhrəman obrazlardır, ideal belə deyək, qəhrəmanlardır və yaxud da ki, ideal sevgi obrazları olan Leyli, Məzun, Romeo, Julietta bu kimi obrazlar, amma bəzən müəyyən tarixi şəxslər və bəzən də ola bilir ki, yəni tarixi şəxsiyyətləri təsvir edir ki, onların mənfi xüsusiyyətləri arxa plana atılır, yalnız müsbət xüsusiyyətləri fərqləndirilir. Əlbəttə ki, bu da bu da o qədər də doğru deyil. Misal üçün, Napolyonla bağlı biz bu cür hadisələr rast gəlirik ki, Napolyon ancaq müsbət tərəfləri fərqləndirilirdi onun yaşadığı dövrdə, ədəbiyyatda və yaxud Stalinin yaşadığı dövrdə, ədəbiyyatda bir çox şəxslər onun ancaq müsbət tərəflərini göstərməyə çalışırdılar. Azərbaycan tarixində də biz buna misallar göstərə bilərik bir çox hallarda və ideallaşmada subyektiv cəhət üstünlük təşkil edir. Yəni, sənətkar öz qəhrəmanını bəzəmək üçün məhdudiyyət hiss eləmir və belə obrazlar müəllifin təxəyyülü, fantaziyası, arzuları, şəxsi münasibətləri, dünya görüşü və s. ilə yetişir. Məsələn, Dante'nin Dante Alighieri'nin layiq komediyasında Beatrice sürəti kimi Beatrice sürəti buna misal göstərə bilərik. İdeallaşma mənfi də ola bilər. Bu zaman müəllif həmin obraza aid mənfi xüsusiyyətləri daha da qabardır. Və mənfi ideallaşmayı misal üçün biz göstərə bilərik Azərbaycan tarixində Hüseyin Zavidin İblis əsərini, oradakı obrazı. Fərdləşmə ümumiyyətlə latınca üçüncü bir tərəfi, yəni üçüncü xüsusiyyət fərdləşmədir, ümumiyyətlə üçüncü forması. Fərdləşmə latınca individuum sözündən olubdur, bölünməz fərd mənalarını ifadə edir və fərdləşmə keçəliyin nəzərə çarpan tərəflərinin təkrar olmaz formaları da təcəssümü kimi qiymətləndirilə bilər tərəfimizdən. Bəzən incəsənətdə fərdləşmə deyəndə bunu sənətkarın yaradıcılığının təkrar olmaz izahı kimi də göstərirlər, xarakteriz edirlər. Və ümumiyyətlə isə bir qism obrazların fərdləşməyə aid edilməsi onların prototiplərinin çox vaxt real şəxs olması ilə bağlı olur və bu baxımdan deyə bilərik ki, portret janrı fərdləşməyə daha çox uyğun gəlir. Adətən portretlər real şəxslərlə əlaqədar olurlar. Portret janrına incəsənətin bir sıra növlərində təsadüf olur. Heykəl taraşlıqda, rəssamlıqda, hətta bədii ədəbiyyatda, teatr və kinoda da biz buna rast gələ bilirik. Heykəl taraşlıqda Hüseyn Tokay Məmmədovun, Üzeyir Hacıbəyov, Ömər Eldarovun Natavan,
Daha sonra Tokay Mehmetov ve Ömer Yıldırım Fizuli, Bağdat Abdurrahmanov'un Nizami, hem Bakı şehrinde hem Gəncə şehrinde ve diğer mesela gibi heykelleri misal gösterebilir. Rəssamlıqda Tahir Salahov, Qara Qarayev, Fikrət Əmirov, Niyazi portretlerini, Bədii Ədəbiyyatda Səməd Vurğunun Vaqif Vaqif adlı əsərində Vaqif obrazını, şair Vaqifin obrazını, Hüseyin Cavid Mütəffal Teymur əsərində Teymur Ləng obrazını və yaxud da ki Ləm Xəzrinin Günəşin Batısı əsərində Hamboxçı Mexanizator Sevil Qaziyev obrazını və Məsəlid Ordubadın Qılınc Kələm əsərində Nizami Gəncəvi obrazını, Əzəz Zəfərzadənin Aləmdə Səsim Var Mənim əsərində Seyid Əzim Şirvani obrazını və s. misal göstərə bilər. Teatrda da buna misallar var. Teatrda misal üçün İlyas Əfəndiyevin Xurşudbanın Atavan əsərində şairə Xurşudbanın Atavanın obrazı, Nərman Həsənzadənin Atabəylər əsərində Nizaminin və Memar Əzəminin obrazları, Əli Əmirlinin Mesnanat əsərində Cənabın Tağıyev obrazı, kinoda da misal üçün Uzun Ömrün Akkuflarında Üzeyin Hacıbəyev obrazı, O Olmasın Bu Olsun da Mirzə Rəhbər Sabirin obrazı var. Nəsimi, Babək və s. əsərlərdə bu obrazlar var. Musiqidə isə Əfrasiyyə Bədərbəlinin Nizami operası misal göstərə bilər. Yolda yenidə Nizami obrazına rast gəlinir. Akşinyazadənin Babək paletində isə Babək obrazı canlandırılır. Və fərdləşmənin arzə bir adamın, xarici görkəmin, həmin o adamın, yəni xüsusiyyətlərinin bütün detallarının, jestlərinin, hərəkətlərinin, danışıq və geyim tərzinin eyni ilə təkrar edilməsi kimi başa düşmək də düzgün deyil. Fərdləşmə ayrı-ayrı adamların xüsusiyyətlərindən və yaxud da ki, bir adamın xüsusiyyətlərinin cəmindən daha geniş bir anlayışdır. Və bu halda həmin obyektə aid daha parlaq, daha xarakterik, daha qabarıq cəhətlər bir qədər də işıqlandırılır, xarici əlamətlər ciddi sürətdə seçilir. Təsvir olunan hadisələrin mahiyyətinin asılmasına mani olan bütün artıq və təsadüfi detallar ixtisar olur. Və əgər fərdin həyatda malik olduğu qeyri-adi xüsusiyyətlər və təfsilatlar, yəni digər adamlardan onu fərqləndirən əlamətlər onun xarakterinin asılmasına zəif təsir göstərirsə, hətta ziyan vurursa, bu zaman sənətkar onları başqa, daha mükəmməl, özünün uydurduğu, özünün uyğun hesab edildiyi yeniləri ilə əvəz edə bilər. Fərdləşmə artıq mövzu olan fərdi hadisələrin, ayrıca seçimlərin, insanların həyatda mövzu olan hazır formaların yaradıcı dərk edilməsi, yenidən yaradılmasıdır. Və fərdləşmədə müəllif təsvir edilən hadisələrə, şəxslərə nəinki konkret hissi, həm də tarixi mövqedən yanaşır. Bəzən fərdləşmə xüsusən tanınmış şəxslərin, çünki portret adi heç kəsin tanımadığı insanlara da aid ola bilir. Onların obrazı tipikləşmə kimi də başa düşülə bilər. Məsələn, Üzeyir Hacıbəyov, Sabir, Vaqif və s. kimi əsərlərdə onların fərdi keyfiyyətləri, duruşu, baxışı, jestləri və s. kimi məsələlərlə əlaqədar olaraq onların həmsinin xarakterlərinə aid olan bir sıra xüsusiyyətlərinin də əks edilməsi mümkündür. Yəni, misal üçün, bəstəkar obrazı, şair obrazı və s. Və əlbəttə belə portretlərin hamısında fərdləşmə üstünlüyü təşkil edir. Mirzəli yazar ki, bundan bağlı yalnız ümumiləşdirməklə kamil sürət yaratmaq mümkün deyil. Bununla bərabər adamları fərdləşdirən cəhətləri də əhatə eləmək, göstərmək lazımdır və Çernişevski tip yaradılmasında ümumiləşməklə fərdləşmənin dialektik vəhdətini tələb edirdi. Müəyyən əsərlər portret kimi görünsə də onlardan tipikləşmə ön plana keçir. Məsələn, Toizzenin Ana Vətən Çağır adlı plakatında müharibə xəbərini rəssama gətirmiş həyat yoldaşı Tamara üçün tipik olan jestlərdən istifadə olunur, amma obraz fərdləşdirilmir. Obrazın fərdləşdirilməsi əsərin ideyasını zəiflədə bilər əlbəttə ki və Böyük Vətən Müharibəsi dövründə çəkilmiş həmin əsərdə insanları vətəni qorumağa səsləyən bu qadın Ana Vətən obrazı kimi verilir və belə obrazlar həm də simvolik obrazlar adlandırıla bilir. Bir dəqiqə bağışlayın, dərman üçün gəlir.
Ahmet yok diyor. Şefik'e. Buradayım. Songül. Burada. Tahit. Maşallah. Ben zahide sesi gelmiyor onun dersler. Burada ben buradayım. Murat. Burada. Hasan o Nazlı. Buradayım Melim. Buradayım. Nazan'ın. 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 Yusuf. Nermin. Burada. Leyla. Terane. Terane. Solmaz. Ay benim benle iyiyiz. Yaxşı yemirdi ses. Bəli, bəli, tamam. Tazı. Solma bəlim qaldır. Gördüm. Bir daha. Burada. Bir daha. Buradayım. Rafil. Buradayım. Sure. Burada. Benim ben de buradayım. Kendi burada lan. Nazan'ın. Gülşen. Burada. Erzade Nazlı. Kamran. Ben de burada. Burada olan şimdi. Ben yegane. Demek. Ben de buradayım hemen de. Dedi ki Toyzen'in ana vatanı sağır portret fotosunda yani bir kadın obrazı ana vatan obrazı gibi verilir ve bazen de elə portretlere təsadüf olunur. Bazen de elə portretlere təsadüf olunur ki orada əksini tapan, orada təsvir olunan şəxslər nə rəssam tərəfindən adlandırılıb, nə də respondent özü, yəni həmin əsərə baxan şəxs özü onu tanımır. Əsərin özünə verilən hər hansı ad isə həmin şəxsin kimliyi haqqında heç bir məlumat vermir. Belə əsərlər də tipik və yaxud tipikləşmə, yəni konkret prototip olmayan bir obraz kimi başa düşülə bilər. Məsələn, hər hansı qadın portreti, uşaq portreti, tələbə qızın portreti, çoban portreti, sürücü portreti və s. Məsələn, Munkun Haray portretini, şəklini xatırlayırsa, oradakı misal üçün obraz simaya malik deyil konkret olaraq, amma dövrdən dəhşətə gələn bir insanın ümləşmiş obrazını xarakterizə edir. Amma bəzən çox vaxt belə əsərlər həyatda prototipi var, sadəcə hansısa səhvdən rəssam özü əsəri onun adını vermir. Məsələn, 16-cı əsrdə Rafael Santinin Örtüklü Qadın əsəri var ki, həm əsərdə çəkilən qadının adını biz bilmirik. Tədqiqatçılar da bu qadının rəssamın naturalçısı və sevgilisi Fornarin olduğunu söyləyirlər. Amma bizim bu barədə dəqiq məlumatımız yoxdur. Və müəyyən təsvirlərin, peyzajların, şəhər mənzərələrinin fonda olan bütün intibah portretlərindən fərqli olaraq bu portretin arxasında
qara lövhə təsvir olunur və prototipin də adının verilməməsi onu göstərir ki, rəssam bu qadınla əlaqələrini sirr saxlamaq istəyir, onun kimliyini cəmiyyətdən bilə-bilə gizlətməyə zəhər göstərir və yaxud da ola bilsin sadəcə əsəri fərqli formada adlandıraraq münəşmiş bir obraz yaratmağa zəhər göstərir. Fərdləşməyə aid obrazlar həyatda prototipin olmamasına baxmayaraq reallığı eyniliklə təkrarlamır. Burada da sənətkarın subyekti münasibəti özünü biruzə verə bilir. Rəssam və yaxud da kiyası belə obrazları gördüyü kimi yox, görmək istədiyi kimi yaradırlar. Və bəzən isə sənətkar öz obyektini o qədər dərindən öyrənir ki, heç kəsin onda görə bilmədiyi xüsusiyyətləri də üzə çıxarmağa nail ola bilir. Məhz bu səbəbdən bədii obrazların yaradılması bir neçə aya başa gələ bilir. Sənətkar öz müşahidələri ilə öz istədiyi cəhəti taparaq ön plana çıxarır həmin o cəhəti və bədii fotoqrafiya nisbətən rəssamlıqda yəni bədii fotoqrafiyada bunu eləmək çox çətin məsələdir. Amma rəssamlıqda misal üçün bunu eləmək dəfələrlə asandır. Çünki rəssama nisbətən fotoqraf öz obyekti ilə çox qısa müddət ərzində ünsiyyətdə olur və yalnız həmin andakı görüntüləri seçə bilir. Yəni həmin an insan hansı fiziki durumda, hansı psixoloji durumdadırsa, foto şəkildə məhz bunun əksini görmək mümkündür. Tipikləşmə, ideallaşma və fərdləşmə yalnız incəsənətə aid olub, sənətkarın yaradıcılıq prosesinin məhsuludur. Yəni nə elmdə, nə fəlsəfədə, nə dində, dünya görüşünün digər formalarında biz bu yanaşmalardan, tipikləşmədən, ideallaşma və fərdləşmədən istifadə olunmadığını deyə bilərik. Nəhayət, incəsənətdə həqiqət və həqiqətə bənzərlik haqqında danışaq. Demək lazımdır ki, təbiət hadisələri, insanların hissləri, həyəcanları, müxtəlif xarakter və hadisələr, bütün bunların əsasında yaradılan bədii obrazlar, real həyat hadisələrini və yaxud da ki, sənətkarın fantaziyasını, uydurmasını ifadə edilməsindən asılı olmayaraq, respondent tərəfindən həyatın özü kimi, konkret vaxt kimi qəbul edilir. Və incəsənətin qnatioloji xüsusiyyətlərini açan bədii həqiqət heç də əsl həqiqəti, obrazın həqiqətə bənzərliyi deməkdir. Və bədii həqiqətdə sənətkarın şəxsi bacarığı, bədii təxəyyülü, fantaziyası heç də az rol oynamır. Yəni incəsənət həyat həqiqətlərini əlbəttə ki, özünə məxsus şəkildə əksəriyyətdir, özünə məxsus şəkildə onlardan bəhs edir. Onları həyatda olduğundan fərqli formada, fərqli qaydada əks etdirməklə məşğul olur. Əlbəttə, bəzən mümkündür ki, respondent hansısa obrazı həyat həqiqəti kimi qəbul edəsin və bəzən dəfələrlə rast gəlmiş ki, yəni özümüzü eyniləşdirir əlbəttə oxuduğumuz bədii əsərlərlə və yaxud da bədii əsərlərdəki obrazlarla, baxdığımız filmlərdəki personajlarla və s. Yəni bu formada bu proses nəticəsində respondent bəzən özünü bədii əsərdəki obrazla eyniləşdirir, həyat həqiqəti kimi qəbul edir onu. Amma əslində əlbəttə ki, bu bədii obraz şərti xarakter daşıyır. Bəzən isə olur ki, hətta misal üçün bədii obrazlar şəxslərə o qədər təsir edə bilir ki, onların təsiri altında müxtəlif cinayətlər törədə bilirlər, müxtəlif yaxşılıqlar edə bilirlər, müxtəlif əməllərə yol verə bilirlər. Misal üçün, əfsanəvi ifası John Lennon-u öldürən şəxs çovdarlıqda uçurumdan qoruyan əsərini oxuyandan sonra genel qənaətə gəlir ki, John Lennon Amerikada insanların uşaqlıq yaşamasının qarşısını alan şəxslərdən biridir. Belə bir yəni, təfəkkür formalaşmasında və bundan sonra düşünür ki, onun həyatını sona çatdırmalıdır ki, ABŞ yeniyetməliyin, ABŞ-da yaşayan insanların, yeniyetmə insanların həyatlarını xilas etsin və bundan sonra da John Lennon-u izləyir, tapır və öldürür. Yəni, belə nümunələr həddən artıq çoxdur. Ən məşhurlarından biri ilə budur və yəni insanlar bədii əsərləri oxuyaraq, filmlərə baxaraq, misal üçün bank qarət edən çoxlu sayda insanlar var. Bəzi filmlər var ki, misal üçün aydın şəkildə hər detal olmasa və bir çox detalları göstərirlər və artıq 20-30 filmə baxandan sonra
bank qarəti haqqında təsəvvür yarana bilir ki, hansısa bir şəxsə bunu həyata keçirməyin hansı yaxşı üsulları var, hansı üsullar pisdir, uğursuzdur, hansıları effektə gətirib çıxara bilər, uğur qazanmaq mümkündür və bu nəticəsində həmin üsuldan istifadə edirlər. Yəni dediyimiz kimi və yaxud da ki, ola bilsin heç hansısa bir filmdə bu barədə motiv yoxdur, lakin baxdıqdan sonra respondentin zehnində bununla əlaqə, hansısa bir cinayətlə əlaqədar olaraq motivlər yaranır və yaxud da hansısa bir qatil, sizsə qatil həqiqəti tutaq, ədaləti bərpa eləmək adı ilə çoxlu sayda adamları öldürür və bu filmə baxan bir insan da həmin ideyaların təsirinə düşür və o da hesab edir ki, bu cür hansısa bir baxışa malik olan insanları öldürmək lazımdır, bu ədalətlidir. O da özü başlayır həmin insanın adından istifadə eləməklə, həmin insanın prototipindən istifadə eləməklə müxtəlif qətillər törətməyə. Yenə də misal üçün ABŞ kriminologiyasının tarixinə baxsaq, çoxlu sayda bu cür cinayətlərə rast gələ bilərik ki, dəfələrlə olub ki, illər boyunca axtarılan cinayətkarlar tapılanda məlum olub ki, son bir neçə cinayəti törədən heç həmin o cinayətkarın özü deyil, onun demək, kütləvi informasiya vasitələrində yaradılan obrazını qəbul edən, həmin o obrazın ideyalarını qəbul edən şəxslərdir. Yəni, bu əlbəttə ki, çox təhlükəli bir prosesdir. Yəni, bu hər şey, yenə də dediyimiz kimi, respondentin hansı formada yanaşmasından asılıdır, hansı formada bədii əsərdə bəhs olunan ideyalara münasibət göstərməsindən, həmin o ideyaları necə qiymətləndirməsindən asılı ola bilər. Misal üçün, Zodiac filmi var, 2007-2006-cı ilin filmi səhvərimizə. Həmin o filmdə, misal üçün, bu barədə təxminən belə bir motiv haqqında danışılır. Yəni, filmdə göstərilir ki, Zodiac özünü adlandıran bir qatil silsilə cinayətlər törədir və sonra onun haqqında müxtəlif məqalələr yazılır, kitablar yazılır və bunun nəticəsində Amerikanın ayrı-ayrı ştatlarında müxtəlif insanlar başlayırlar cinayətlər törətməyə. Tədqiqatlarda onu araşdıran bizim dilindən desək müstəntiqlər, onların dilindən desək dedektivlər bunu araşdıraraq görürlər ki, yəni bu sadəcə cinayətkarın yolundan onları azdırır və nəticədə tapa bilmirlər filmin sonuna qədər cinayətkar. Yəni bu həqiqi faktor əsaslanan bir filmdir. Yəni bu cür hallar dəfələrlə rast gəlinib. Söhbət təhsilində biz cinayət tərəfini vuruladıq. Yəni dediyimiz kimi, bəzən də ola bilər ki, bədii obrazın təsiri ilə şəxslər özlərinin həyat ideallarını formalaşdırırlar. Misal üçün, hansısa döyüş növündən məşğul olmağa başlayırlar, hansısa əxlaqi idealı mənimsəyirlər ki, orada misal üçün, insanlarla münasibətdə bu cür davranmaq lazımdır. Və yaxud hansısa peşəyə maraq yarana bilər, hansısa sahəyə maraq yarana bilər. Misal üçün, sovet vaxtı nəyə görə insanlar uşaq vaxtından kosmonavt ya da ki, təyyarə pilot olmaq istəyirlər, çünki bu kütləvi mədəniyyətdə özünü geniş şəkildə əksini tapırdı. Misal üçün, həkim olmaq geniş şəkildə əksini tapırdı 2-ci müharibəsindən sonra. Və yaxud Amerikada nəyə görə, misal üçün, yeni yetmələrin böyük hissəsi Vietnam məsələləri baş verən dövrdə könüllü şəkildə gedirdi hərbi tədris müəssisələrini oxumağa başlayır. Çünki kütləvi mədəniyyətlə təbliğ olunurdu ki, Vietnam bizi məhv edir, Amerikan düşməndir, orduya ehtiyac var köməyə və kütləvi mədəniyyət bunu geniş şəkildə əks etdirir deyə insanlar da bunu qəbul edirlər. Ümumiyyətlə, bu məsələ ilə bağlı bizim mühazirəmizdə yoxdur, amma bu mədəniyyət məsələsindən, incəsənət məsələsindən bağlı ən yaxşı nəzəriyyələrdən birini İtalyan marxisti Antonio Gramsci irəli sürübdür. Antonio Gramsci mədəniyyət hegemoniya adlandırılan bir konsepsiya yaradır və orada göstərir ki, hakim sinif dövlət vasitəsilə öz mədəni hegemoniyasını həyata keçirir və bu mədəni hegemoniya özünü ilk növbədə təhsildə göstərir, yəni təhsil vasitəsilə hansısa dəyərlərin aşılanmasında, ikinci növbədə din vasitəsilə deyir, yəni hansısa bir ölkədə, hansısa bir din hökmrandırsa, biz həmin o araşdırsaq görəcəyik ki, əgər bu tutaq ki, kilsədirsə, katolik kilsədirsə, pravoslav kilsədirsə və yaxud da ki, hansı din olmasından asıl olmayaraq, yəni hansısa bir din ön plana çıxırsa həmin ölkədə, baxacaq ki, ölkənin rəhbərliyi ilə həmin dinin, həmin ölkədəki rəsmi nümayəndələr arasında çox-çox əlaqələr var və baxacaq ki, ölkə üçün lazım olanlarda həmin o
dini qurum və yaxud qurumlar dövlətin maraqlarına uyğun şəkildə dəyərləri öz adətlərinə, həmin o dinin davamçılarına aşılayırlar, onları bunun vacibliyi haqqında danışmağa başlayırlar. Üçüncü məsələ kimi kütləvi informasiya vasitələrini fərqləndirir ki, televiziya, radio və və qəzet jurnalları fərqləndirir ki, bunlar da müəyyən dəyərlərin aşılanmasını həyata keçirirlər və nəhayət dediyimiz kimi incəsənət məsələsinə toxunur ki, mədəni hegemoniyada incəsənətin də xüsusi yer və rola malik olduğunu bildirir və deyir ki, bəzən ola bilir ki, hansısa yazıçılar, şairlər, rejissorlar və s. özləri də yəni sifariş almadan belə hökumətin maraqlarına uyğun olaraq, hakim sinifin maraqlarına uyğun olan dəyərlər translyasiya edə bilirlər cəmiyyətə. Niyə? Çünki yaşadıqları cəmiyyətdə ictimai mövcudluq bundan ibarətdir. Onların ağlına gəlmir ki, bunun belə olmasının səbəbi nədən qaynaqlanır və buna qarşı getmək lazımdır, bunu təbliğ eləmək yox. Yəni, ictimai mövcudluq, ictimai şuuru doğurduğuna görə həmin o ictimai şuur da öz əksini ayrı-ayrı insanlar, yəni ümumi təhsiyyə təsir göstərdiyinə görə, təhsiyyə ümumiyyə təsir göstərdiyi kimi ayrı-ayrı rejissorlar, yazıçılar, fotoqraflar, teatr quruluş rejissorları və s. və digər insanlar, rəssamlar, bəstəkarlar, yəni özləri belə bəzən fərqində olmadan, yəni dediyimiz kimi bu cür hakim sinifə səmərəli olan dəyərləri translyasiya edə bilirlər. Və qayıtsaq əgər ümumiyyətlə bu respirent tərəfindən obrazların həyat həqiqəti kimi qəbul olmasına və yaxud da ki, bunun şərtliyi məsələsinə bundan əlaqədar olaraq biz deyə bilərik ki, teatrda məsələn pərdə açılarkən tamaşaçı özünü elə göstərir ki, güya dördüncü divarın yoxluğunu görmür. Aktorlar öz növbəsində özlərini elə aparırlar ki, sanki dalda heç kəs əyləşib onlara tamaşa eləmir. Yəni, arada bu dördüncü divarın olması görməzdən gəlinir. Və qutudakı rənglər rəssamın istəyi ilə səmaya, çay ağaçlara, insan çöhrəsinə çevrilsə də əlbəttə yenidə rəng olaraq qalır. Amma biz həmin o rəsm əsərlərinə baxanda əlbəttə ki, orada yaradılmış obrazı görürük. Yəni bizim üçün onun rənglərdən ibarət olması, o rənglərin kimyəvi tərkibi, onların necə istehsal olunması, rəssamın onları necə alması, bunların heç biri bizim üçün əlbəttə ilk baxımdan bir çox hallarda önəmli deyil. Bizim üçün önəmli olan orada yaradılan təsvirin məzmunudur, bizim üçün hansı dəyəri daşıya bilməsidir. Daha sonra rəqs zamanı misal üçün Giulietta'nın hisslərini ifadə edən balerina Romeo'nun öldüyünü görüb sanki öz ölməkdir və bütün bunları rəqsən ifadə edir. Amma həyatda nə ölü ortalıqdaykən, nə də eşq elan edərkən heç rəqs eləmir. Yəni bu baletin özünə məxsus bir dilidir əlbəttə ki. Həyatda, yəni baletdə hər şey rəqslər əsasında başlayır, amma həyatda insanlar yəni əlbəttə ki, kimsə öləndə rəqs eləmirlər, kiməsə eşq elan edəndə rəqs eləmirlər. Yəni bu baletin spesifik dilinə, incəsənətin spesifik dilinə əlaqədar olan bir məsələdir. İncəsənətdə yəni İnsan belə həqiqətlərə nəinki inanır, hətta kimisə dərdinə şərik olur, xoş günlə sevinir, ağlayır, gülür. Yəni, misal üçün, biz bədii filmlərə baxanda xüsusən, əlbəttə ki, baş personajların və yaxud da ki, baş olmasa belə bizim üçün orada dəyərli hesab elədiyimiz personajların xüsusən uzun müddətli seriallarda qəfildən rejissor tərəfindən onların öldürülməsinə qərar veriləndə və s. əlbəttə o bizə çox pis təsir edə bilir, narahatçılıq yarada bilir və yaxud da ki, bədii əsərin sonunda baş personajın ölüm anı yaşandıqda bu da çox pis təsir göstərə bilir yəni onu oxuyan şəxsi. Çünki oxuduqsa həmin o hadisənin iştirakçısına insan çevrilir. Sadəcə kənardan bir belə deyək, obyektiv yanaşmağı qoruyan respient olaraq qalmırıq, oxucu, izləyici olaraq qalmırıq. Həm də həmin o hadisənin belə deyək, iştirakçısına çevrilir sanki. Və İncəsənətdə bu mənada şərtli elementlərin mövzuluğu çox vacibdir. Çünki sənətkar həyat faktlarını olduğu kimi əsərə gətirə bilməz, hər şey olduğu kimi təsvir edə bilməz əlbəttə ki. Və bu mənada deyə bilərik ki, Maksim Qorki bununla əlaqədar yazırdı ki,
fakt hələ həqiqət deyil. O elə bir xam maldır ki, onu əsl bəli həqiqətə dəyirmək lazımdır. Hələ onun üzərində işləmək lazımdır. Buna görə də həyata bənzərlik heç də həmişə bəli həqiqət deyil. Obrazın həqiqətə bənzərliyi onun öz prototipi ilə zahiri bənzərliyində yox. Məna yoğunluğunda ifadə olunur. Fransız müharibçilərindən olan Denis Diderot aktyor haqqında paradoks əsərində 1780-ci ildə yazılan əsərində yazır ki, aktyor səhnədə özünü həyatdakı kimi apara bilməz. Teatrdakı həqiqət oradakı hadisələrə danışıqların, sürətlərin, səslərin, hərəkətlərin, jestlərin, sənətkarın təxəyyürü ilə yaranan ideal obraza uyğunluğudur. Bəzən həqiqətə bənzərlik incəsənətdə bilərəkdən dəyişdirilir. Məsələn, iblis özü həqiqətə bənzər obrazı olmasa da, onun həyat tərzi həqiqətə bənzərdir. Hətta antik ədəbiyyatda da tanrıların simasında məhz insan təsəvvür olunur. Onlar da insanlar kimi əzab çəkirlər, sevinirlər, qısqanırlar, paxıllıq edirlər, aldadırlar, öldürürlər və s. Və bu da ondan irəli gəlir ki, insanı yalnız insan onun həyat və hissləri maraqlandıra bilər. Məhz buna görə də çoxları belə hesab edirlər ki, incəsənət yalnız insan təsvir eləməlidir. İnsandan başqa nə isə təsvir eləməlidir və yaxud nə isə təsvir edirsə onu insan kimi təsvir eləməlidir. Misal üçün, hansısa bir çaydan əgər hansısa bir filmdə insan daha doğrusu canlandırılırsa, o çaydanın tipajında biz insan xüsusiyyətlərini görə bilməsək, əlbəttə ki, ona baxmamız üçün bizim əsasımız olmayacaq. Çünki orada özümüzü görə bilməyəcəyik və insan təsviri olmayan əsərlərdə belə təsvir olan cisimlər, hadisələrin yalnız insanla bağlı olduğunu, yəni burada vurulamaq olar ki, bu olmadıqda, misal üçün, oyuncaqlar cizgi filmi çox məşhur cizgi filmdir ki, orada misal üçün, oyuncaqlar canlandırılır, insan xislətli olmağa başlayırlar və yaxud da ki, maşınlar cizgi filmi çox məşhur olan filmlərdən, cizgi filmlərdən biri ki, orada da maşınlar insan xüsusiyyətlərinə malik olurlar. Filmlərdə də, yəni bu cür, bədii filmlərdə də bu cür hadisələrə rast gəlinir. Ədəbiyyatda bunu təmsillərdə görə bilirik ki, heyvanlara insan xüsusiyyətləri belə deyək, əlavə olunur. Onlar insanlar kimi danışmağa başlayırlar, özlərini aparmağa başlayırlar və bu təbii olaraq reallıqda əks olmayan, reallıqda qarşılığı olmayan məsələlər kimi qiymətləndirilə bilər. Dərsimiz bu qədər. Sualınız varsa buyurun, ünvanlayın. Xeyr, çox sağ olun. Buyurun. Sağ olun, eləyəsən. Dərslərlə görüşürüz. Allah. Thank you.